Beraber ne yapıyoruz? Tabii ki de bugün bir daha çok videoyla karşınızdayım. Paraya kıyıp siz 13 manata ile şey aldım. Pullu Minecraft. 500 neçəsə megabayt olmalıydı. Amma mənim telefonumda 16 GB var. Ona görə çıxdı, dondur çıxdı. Raketlər zat da var. Raketi hələ uçurtmağı bilmirəm. YouTube'dan baxacağım. Hoppa, hoppala, hoppala. Nağaraq. Nağaraq o mənə çatdıracaq. Bir də bura baxım görüm. Buralarda nələr var? Belə şeylər var. Bu nə lan? Maşın da var. Maşın. Bir dakika, bu nə? Buna bak, burada çimen yerində. Hoppa arkadaşlar, bu nə? O mənə heç çatmadı. Necə qoyulur bu zəhəri yerə? Zəhər, ay zəhər. Bu zəhəri necə qoyurlar, ay valla. Birinci mən maşını qoyuq. Maşını qoymaq çox asandır. Gördüyünüz kimi. Hoppa hoppa gedəlim. İndi mən təbii ki də təzə bir də şey də açacağım. İndi sandığın içində nə var? Oğlum! Oo, tapancaya bak. Tapancaya bak. Kaç ne olacak? Tapanca nerede? Hey su. Hey su diye. Hey götürebilmedim. Oğlum. Gel buraya, öldüreceğim seni. Hadi vur dana. Pis vurur ya bu. Ay yok, desel vururum o şeyi. Hoppa. İndi dostlar, indi basımıza minib gedib başqa bir şeylər eləyəcəyiz. Ferit köyünə də getmək üçün bu video 10 bəyəni gəlsə, mən Ferit'in köyünə də aparacağım sizi. Ferit'in köyünə. İnana bilirsiniz, Ferit'in köyünə. Ama Ferit'ten gizlice. Aa, bir tane demasın. Bir tane demasın var arkadaşlar. Şimdi arkadaşlar, ben bayaqların videonun arkasında bir de böyle bir şey gördüm bak. Basın plakasıyla açın. Gördüğünüz gibi. Bu lift olsa bir dakika lifttir. Emeğinin nikahsını hoca. Emeğinin nikahsını hoca. Nikahsını hoca. Oğlum. Bir dakika. Bu arada arkadaşlar, ben bir şey demək istiyorum. Ben aslında pul verip almamışam. Ben Google'dan yükledim bu oyunu. Hadi bir daha bu ağ şeyin içine bakmak istəyirəm. Nə var? Merak ettim ha. Bir dakika, elimizi götürək. Arkadaşlar görürsünüz tek bu. Bir dakika. Burası neresi? Boş bir yerdir. Arkadaşlar, bu arada hakikaten dediğim gibi bayaqlarım, bu video 10 beğeni gəlsə Ferit'in köyünə də aparacağım. Ferit'in köyünə də aparmaq üçün bu video 10 beğeni gəlməlidir. Hoppa gedirik. Hara gedək? Mən buralarda təzə yükləmişəm, görə bilmirəm nələr var. Bir də bura baxmaq istəyirəm. Ən çox maraqlı şey buralarda olur. Çünki pullu da, axı, pullu deyil, Google'dan yükləmişəm, amma pullu kimidir. Hoppa bir daha baxaq. Burada yox. Burada da yox, burada da yox, burada da yox, burada da yox, burada da yox. Oğlum, harda olacaq lan bu? Oğlum, ne diyorsun sen ya? Ne diyorsun sen ya? Oğlum, emeğini çalsın hocam. Emeğini. Bir dakika. Oy yedim. Oy yedim dostlar. Çox qəşəng bir dənə video olacaq ya bu. Hakikaten. Hatta bu video 10 beğeni də gəlsə dediyim kimi mən ama belə çox bəyəni gəlsə. Belə uçağın indi uçaqla bir daha uzaya getməyə çalışsaq görə. Getmək olarmı? Bir dəqiqə. Onunla gedə bilmirik. Biz də o zaman böyle gedərik. Yox lan, böyle çox uzun çəkəcək. Harbi çox uzun çəkəcək. Arkadaşlar bugünlük videomuz qurtardı. Hadi bakalım görüşürüz. Bir dakika, ilk önce şunu öldürüm, içimde kalacak. Oğlum. Tamam. Şuradaki yaratıcılar. Şurada öldürebilmirəm. Hadi dostlar, görüşürüz.